Bildiğiniz kimi bugün bizim əzizimiz, şəhidimiz Niyaməddinin doğum günüdür. 5-1 ay 93-cü ildə dünyaya gəldi. Niyaməddin ilk dəfə bu sinifdə təhsil almağa başlayıbdı. Bəlkə də Niyaməddinin nəfəsi, o duyğuları bizim bu sinifimizin divarlarını da daşlarına qopub qalıbdı. Çox bacarıqlı, təmkinli şagird idi. Çalışqan şagird idi. Hər dəfə öndə olmaq istəyən şagird idi. Bildiyiniz kimi Niyaməddin bu partada otururdu. Bu günlərin Niyaməddinin yerində qardaşı oğlu Renat otururdu. Gəlin, hamılıqla biz şəhidimizə, Niyaməddinimizə Allahdan rəhmət diləyək, ruhu şad olsun, yeri cənnət olsun, məkanı cənnət olsun. Həmişə biz, mən şəxsən Niyaməddinlə fəxr edirəm. Fəxr edirəm ki, Niyaməddin kimi şagird tərbiyə eləmişəm. Vətənə, dövlətə layiqli bir evlat böyütmüşəm. Təsadüfdən də Niyaməddin 15 sentyabrda mənim yanımda.